Ailə Canlı serialı başladı. Həyatda bilirsiniz minnələr olur, hər şeyin əvvəlində ailələr durur. Adam var ki qaynataya yaman bağlıdır, danlayan da inciyə bilmir. Adam da var qaynanadan qəlbi dağlıdır, amma qorxudan deyə bilmir. Bu ailədə hər bir adam ağlı sanlıdır, kürəkəndə həddən artıq istiqanlıdır. Böyüklərə hörmət olur, övlada sevgi, ailədə hər nə olsa da həyəcanlıdır. Ailə canlı, ailə canlı, ailə canlıdır. Neynirsən, ver mən özüm yığışdıraram. Sabah sevim, yox, dəymə qızım, yığışdıraram özüm. Onsuz da bütün işləri özüm görürəm də. Eyb yoxdur, yatdığım yeri də özüm yığışdıraram. Eyb yoxdur. Baba, yığışdır. Deyirəm, sabahınız xeyir, hamının sabahı xeyir olsun. Sabahın xeyir, Mila. Ay, sabahın xeyir, amma görürsən, nə edirsən? Bax, bir dənə sənin o salfetkəyə məktub yazdığın üstündə ailəm qarşı bir-birinə, mən başım görürünə faciələr çəkir indi. Cavad müəllim, mən sizin yerinizdə olsaydım, boşanardım. Boş-boş-boş-boş, boşanmaq nə, dəlisənsən? Boşanmaq yox bir. Onda barışın. Olur, barışmaq olur, şərait yarat burada. Siz də bir qərara gəlin də. Mən də nanə çağırır, indi o qədər eləyəcəksiniz, bizim də ailəmiz dağılacaq. Can nənəşim, can. Sabahın xeyir, nənəşim. Deyirəm bir də, sabahınız xeyir. Sabahın xeyir, ay kafa. Sabahın xeyir. Bak, fikir verdin, etibar. Sabahın, sabahınız xeyir deyirəm. Mən fikir vermişəm, elə bizim kanalda da elə olur. Çox aparızlar, bir də görürsün, gəlib görür, sabahınız xeyir. Sabahınız xeyir. Yəni, sabahınız yox, olmasın. Amma demək lazımdır, sabahınız xeyir. Düz deyim, Milana. Ay, Milana, düz deyirəm, sabahınız xeyir. Nənəşim. Nənəşim, dişdəsin. Nənəşim. Nə qurban olaram, nəyət. Doğrudan da sevilib sevilmək çox gözəl hissdir. Yenə nəşim, nəşim üçün hazırladım. Mən sənin bircə işarəndən səni başa düşürəm. Nənəm. Can, başa düşərsən, deyirdik. Çünki biz yaşıdıq. Yoxsa bəziləri kimi? Nənəşim. Yaş başqa, baş başqa. Ay, sabahınız xeyir olsun. Ooo, əcəb dəmdəsgahlı sıfırasmısınız? Elə bil ki, ölünün üçü ilə yetisini birləşdirmisiniz. Bolsuz, ha, bol. Xeyir olsa. Nə? Nə xeyir olsa? Səskə kalbasa qutarıb, özdə axşama kalbasa alın. Axot niçi? Ümumiyyətlə deyirlər ki, banan, banan. İnsanın endorfin hormonlarını gücləndirir və insan özünü səadətli və xoşbəxt hiss edir. Deyirəm, gəlin, banan yeyək, xoşbəxt olaq. Cavad müəllim, inanın, mən sizin yerinizdə olsaydım, cəmaat içinə çıxmazdım. Siz bu boyda biabırsılıqdan sonra gülürsünüz. Mən təəccüb edirəm. Oğlum, get başını düzəl, sənə məktəbə aparım. Baxarım. Yaxşı, ev yoxdur. Mən iş yerinə gedirəm. Adam otasını evə danışmıyor. Sizə nuş olsun. Nuş olsun sizə. Ay va, ay qardaş, ay bətəniş, ay yoldaş. Burası sizin bulvar dölü, ərbat qol-qola gidib gəlib gəzəsiniz. Demirsiniz, birdən tufan qopar, bulğan qalxar, yağış yağar, gəzintimiz yarım çıx qalar. Nə, sözün dönən əstiksən? Mən bu da axıran ayımı, səni yoxlamalıyam, soyum keçməlisən. Gəl yoxla.
Bu gün biraz yorğunam, gəl əlimi tutacam, özünü özünü yoxla, gəl. Yaxınlaş. Dur. Sən yoxladım, gedin sevgi gəlsin. Sevgi gəlsin nə də kişi? Sevgini mən dəli kimi qıskanıram, bilmirsən? Gecən dəvə dedin, indi də deyirəm. Həmişə məni yoxlayacaqsan sevginin əvəzinə. Elə bir sevgini yoxlayacaqsan, buyur. Yaxşı. Əlini belə tutma, başım xarab olur mənim. Belə tut. Xeyransa. Ay, Xeyransa. Ay, can. Ay, qız. Yorulmuyorsan. Sağ ol, mənə bax. Nə qədər bu papa Milana ilə barışmayıb, tez bazar ona bir dənə qəşəng qız tapaq, evləndirəyə getsin. Elə albomu ona görə getirmişəm də. Gör nə xanımlar var, bura bax. Bura bax. Nə qəşəngdir bunlar. Yoxsa bəyə qalmışıq o Milananın əlində. Gör necədir? Bir de bu. Elə bunun özü. 50-55 yaşı olar da bunun, hə? Hə, qız yox, 90 yaşı var. Ana silis bir balaca əl gezdirib ona, olub madmazel. Baxanda elə bilsən ki, 40-45 yaşı var. Ay, qız lazım deyil. Elə olsa gələ anar da bunlarla yaşasın. Hər səhər 90-ı 50-ləsin ki, atam görüb çıxlamasın da dodağı. Cavan kişidir, yaxşı deyil. Başqa-başqa. Sən buna bax, 45 yaşı var. Bircə dənə 25 yaşında qızı var. Gör necədir? Bura bax. Aaa, Xeyransa, bizə qızı olan adam lazım deyil. Yenə gedəcək anasını almağa, qızını görüb vurulacaq qızına. Alacaq qızını, bu da olacaq Milana 2. O da düzdür. Yaxşı. Biri də var. Buna bax. Moskviç qadı. Ay, qız. Bu nə mamlı matandı belə? Hoşuma gəldi ya, maşallah. 50 yaşı var, heç vaxt ərdə olmayıb. Özünə halal südənmiş oğlan axtarır, cavad kimi ki, onu alsın. Biz elə bir hansısa müğənniyə oxşayır, hə? Papam öndə yaraşırlar, hə? Hə, danlılar var, hə, məndə maraqlana bilərəm bu dəqiqə. Problem yoxdur. Bunu təcili olaraq mənim üçün maraqlanırsan. Mənim onu papamla. Bacı bizim qoşu Zeydarınla. Get Xeyransa. Mən telefonu tapım. Bunlar kimdir, hə, kafeci? Hə, yaxşı baxdılar. Sevgi. Nə olub, ay, mübarək. Nə sevmirsən? Biz evlənəndən sonra, evlənəndən sonra sənin ən böyük arzun nə olub? Səndən boşanmaq. Konuşma. Yaxşı, heç nə. De gör, nə olub? Nə sevmirsən? Sənin ən böyük arzun nədir, denədə? Nədir mənim ən böyük arzum? Nədir, bəs sən demirdin həmişə bizim nəyimiz olsun? Evimiz olsun. Evimiz olsun. Tadadam! Evim, haradadır evimiz? Evimiz harada ürəyin istəyir. Necə yəni, harada ürəyin istəyir? Sevgi, bizim axı imkanımız o qədər yoxdur ki, biz birbaşa gedək pulu sayaq ev alaq. Ona görə də ilk hələ qapının açarını almışam. Ondan sonra gələn ay maaşından yəni yarısını qoyub qapının petlələrini alacağım. Sonra qapının rüçkasını belə-belə yavaş olsun da. Deyir o, Moskva nisra üstü, yəni birbaşa tikilməyib də Moskva, onu demək istəyirəm. Yavaş-yavaş evimizi tikəcəyi hazır edəcəyik. Mən də elə bir ev almasam. Bunu hələ bu amanatı qoyduraq, tikirmə. Evimizin qapısının açarı var, sör. Qız Nişan xanım, gəlirsiniz Moskvadan? Harada qarşılayaq sizi? Aeroportda, yoxsa dəmir yol vaqzalında? Dəniz limanında? Birdən azverqi deyib, stanik kimi batarsınız, ha? Yox. O mənada demək istəmədim. Yəni, deyirəm ki, Stanikdakı Roza xanım kimi tək qalarsınız da. Hə, yaxşı, yaxşı. Gəlin, qarşılayarıq, qarşılayarıq. Ay, qız, nə dedi? Yaman ciddidir ya bu. Nara, mən ölümdən qorxmuram. Amma səni itirməkdən qorxuram. Çünki mən səni itirsəm, onsuz da öləcəm. Dağlar, əgər biz səninlə nə vaxtsa ayrılsaq, sən evlənərsən. Nə zamansa sənin qızın olsa, məni unutmamaq üçün mənim adımı ona verərsən. Ay, Nara, Sıdazı hə demə də. Hə deyirsən, məni həvəsdən salınsan axı.
Sən qoy bir mən əziyyət çəkim, sənə sevgimi etiraf edim, sən yox deyim. Mən də pis olum, gedim dənizin qırağına, ağlaya-ağlaya dənizə daş atım, atım, atım. Nədir cavab müəllim? Sən burada nə gəzirsən? Sən orada olmalısan. Sənin səsin gələndə bütün studiya titrəməlidir. Sən oturmuşsan burada nə danışsan, o nə sözlərdir? Ayıb de, mən bu 2011-ci ildə Facebooka yazdığım statusları gəlib sırıyırsan burada qız, ayıb de. İki kişisin, bir gör yox lan, biz bəlkə bomba kəsirdirik bir-birimizə. Cavad, mən bu dəqiqə səni yoxlayacağım, üstünə nəsə çıxardım, səni ilişdirəcəm. Mən beynimi niyə söndərsən, ged otağıma da. Amma sən burada axıran döysən, yoxlamazlar axı. Aha, yoxladım, heç nə yoxdur, hə? Aha, Cavad, mən yoxladım, heç nə yoxdur. Çet səni. Yaxşı, olarız, bəs bu nədir? Bax, bu nədir? Min dəfə deməmişəm sizə, bunu dəyişin də, mənim soyadım axı belə deyil. Məndə Cavad Ələndarlıdır. Yoxsa mən o xoşladığım aktör var, götürüb oxşadırsınız onu, belə olundu. O disklərini də alıb həmişə baxırama, sevə-sevə o. Yaxşı, yaxşı, Cavad Ələndarlı. Ələndarlı. Xoşma gəldi, qəşəkdir, əladır, keç. Keç, keç, keç. Yanıma aram dənizə, keç, keç. Xoş gəlmişsiniz, buyurun, qız Nişan xanım, buyurun. Sağ olun. Keçin. Xoş gəlmişsiniz, qız Nişan xanım. Həmişə siz gələsiniz, xoş gəlmişsiniz. Qız Nişan xanım, o oğlan demişdiniz mənə ya. Halal südəmiş, o oğlan baba, bu oğlandı. Bax, hansı? De. Budur. Necədir? Krasav çıxı da. Elə bir-biriz. Ötürüb sizi bunu biraz, biri bir dibi biraz yanıb. Ну ничего, пойдет. Пойдет. Onda belə eləyək də. Mən sizə bir çay dəmləyim, ən yaxşısı. Ha, mütləq. Onda belə eləyək də. Aha. Ah, bir üzüyü taxarıq. Taxaq. Ad eləyərik. Bir dəyib dolaşan olmasın da. Mütləq. Amma Moskvadan qayıdandan sonra toy eləyərik. Yaxşı, mən imkan vermərəm ki, mənə desinlər ki, Bakıda nişanlın 100 hoqqadan çıxır. Aynı ada. Mən sənə Facebookda yazdım, sən də mənə cavab yazdın, düzdür? Hə. Ondan sonra da gedim Instagramda direktə yazdım, düzdür? Hə, özdə o dəqiqə yazdım ki, mənə görə nigaran qalmayasan. Ba, nara, belə eləmədən nə olar? Mənə sıraz cavab vermədə, belə sevgi olmur axı. Heç olmasa ikisindən birində məni blokar. Nən WhatsApp-da gidin, mən yazım ki, nən göy quş çıxsın, amma sən mənə cavab yazma. Mən də tez-tez yazım ki, aynı ara, niyə mənə cavab yazmısan? Heç olmasa sən mənə ağlamağa, kövrəməyə şərait yarat da. Mən də gedim evdə, yastığı qucaqlayım, oturum, ağlayım. Nə olar ki? Yaxşı da, dağlardı, yaxşı da. Yaxşı, o sarı arvadından niyə ayrılıb? Bar vermədi deyə, ona görə ayrılıblar. Yox, ay, Nişan xanım, utanıram da deməyə. Orada biraz məsələlər gəlizdir də. Bilirsiniz, mənim həyat yoldaşım Yüngülvari mənə xəyanət eləmişdi. Yox, biraz xəyanət eləmişdi. Bitkə, bu boyda. Atam da bunu bildi. Ailəmiz dağılmasın deyə götürdü öz üstünə. Sonra mən də bunu bildim. Mən bağışladım, amma atamın yoldaşı bağışlamadı da. Nəhayaq, nəyək? Güzələr. Alandı, yaxşı vəziyyətdən çıxdı. Nəyə onu? Mən qız aşağıda oldu, sakitdir. Çox sağ ol, nədə? Gözünü gizlə də, kişi nə ağarsan? Belə dur. Belə dur, kişi bir dəqiqə deyəm. Gözünü niyə bağlıyorsun? Gözünü niyə bağlıyorsun? Nədə sən bu yarranın yaraşıqla gözdən gəlmişsən, oturmuşsan kafedə ki, qıza özünü göstərəsən. Sən bura gəlməkdə ali məqsədin nədir, qardaş? Qardaşın ali məqsəd, mən çay içməyə gəlmişim. Çay içməyə gəlməsə kömək eləyim, valla, mən sənə kömək eləyim, əlini çək. Gir, gəl, bitirir ki. Belə dur, qolunu bir giz. Bax, ala, çay, iç. Aha, içdin. Ala, bu da paxlava. Paxlava verəcək sənə. Ala, paxlava. Bu da çay. Gözünü əlini vurma, belə də oturacaqsın sən. Sən bir qız qarşısından başınızı oynatacaq. Sən sakit dur, qıcır qolma. Bu qaqdan baxın, görsün ki, biz arvadır. Bəlkə gedək Cavad qardaşla tanış olasınız. Oho, su da bol istəyir. Qız Nişan xanım, uzaq yoldan gəlmişsiniz, çayımızı belə içmədiniz. Sonra da içək. İnşallah içərsiniz, buyurun sizin qaldı. Buyurun. Buyur, keç. Buyurun. Bax, sayıq qalmışdı. Nə pis adamam, məni?
öz atamın xoşbəxtliyi üçün həyat yoldaşıma şər attın. Görürsən, neynir mənim etişim? Al, ye. Etibar, bir umri. Sən balanın boğazından kəsib mənə yedirdirsən, utanıram, hə? Ay qız, qoy atası utansın da. Sən niyə utanırsan, sən nə olur? O öyrəncəlidir boğazından kəsilməyə. Ye. Al. Alo. Aycanlı nə işim? Etibar. Sən qıza nömrə göndərmisən, atam da bunu bilib öz üstünə götürüb. Kimdir onu, ay nənək? Sənin atoğun bu dəqə pis vaxtlarıdır. O kimə çatdı şərriyir. Sən ona inansa, nənəkim. Bax, nənəkim, indi bir dəfə sənə qayıdıb desə ki, Etibar balasının boğazından kəsib tortu hansısa bir qıza yedirdirir. İnanacaqsan, hə? Əlbəttə ki, yox, ay Etibar. Mən bilirəm sən mənə necə sevirsən. Nənəkim, mənə. Söhbət burada başqadır, indi baş salacağım. Deməli, atam üçün bir xanımı bəyənmişik də. Xanım da kanala gələcək ki, atama baxsın da. Biz də xanıma belə bir variant demişik. Güya ki, sən nömrə göndərmək istəmsən, atam da öz üzərinə götürüb. Hə də hə, evlənənə qədər də. İndi sən də olar bir yerdə olana qədər öz belə apar ki, güya ki, bütün bu məsələlər belədir. Yaxşı, Etibar. Can, nənəşim. Yox, nənəşim, yox. Buyurun, qız Nişan xanım, buyurun. Keçin, keçin. Xoş gəlmişsiniz. Sağ olun. Ay xanım, bir dəqiqə deyən, bir dəqiqə deyən, bir dəqiqə deyən. Burada Axana var. Birinci mən səni yoxlamalıyam, sən soram kesməlisən səni. Qayt yoxlayacağım səni. Bir dəqiqə deyən, bir dəqiqə deyən. Mənə indiyə kimi kişi əli dəyim. Yaxşı, onda sulkavac özün göstər. Aha, yoxlayacağım. Aha, az görüm. Nişan xanım, bu nədir? Xeyransa, elə baxma, qürbətdə lazım olur. Xoşum gəldi də belə səmmə adamlardan, deyən kimi özü göstərir. Aa, belə qədər yanı deyil. Dağlar, ən böyük arzun nədir? Burnumu kəsdim, nədir ki? Ana, onu demirəm, riyaldan danışıram. Gözəllik salonu açma, nədir ki? Cavad qardaşına bu qadını çalasan, gözəllik salonu mənlik. Plus bonus da var. Bütün kataloqımdakı qızlar hamısı sənə salonuma gəlir. Necədir? Mən hazır. Qardaş, içdin çayını. Xoş getdin. Xoş getdin. Dəqiq, haqqa sən pulunu ver. Çayın pulunu ver. Sol cibimdə. Sol cibimdə, dəqiqə, gözlərini sək. Bu bir manat çayın pulu. Bir manatda mən bəxtin sənə qulluq edirəm. Çay istəyirəm, çay. Qoydum sağ cibinə. Gəl bura. Sən get yerində dur, yeri. Gəl, gəl, mən sənin gözlərini çöldə açacağım, gəl, gəl. Gəlib bura girib sən göm göy gözlərindən, güya ki, sən yaxşı oğlansan, ha? Gəl. Necəsən? Gəl, aça bilərəm sən. Xoş getdin. Bu Cavadın Dübəndidə bildirçin firmasının sənədləri. Bu Qımılda meyvə bağlarının sənədi. Sonra nə var burada? Hə. Bu, Mamusta kəndində bağ evi. Bu da ki, Bakıda qutqa rəngləmə sexi, hə, bir də kaset zavodunun sənədləri.
Nanə, bu sizin 4 aya tikdirib, bu 4 ildir remont eləyə bilmədiyiniz eviniz var ha. Onun kvadratı nə qədərdir? Başa düşmədim, sənin nə evə lazım? Təzə tər atamı əlimdən almağın az deyil, indi evimizə göz tikmisən, Milana. Sən o dediyin təzə tər Cavad var ha. Eşitdim, onu evləndirirsiniz. Evləndirin, evləndirin, Allah xoşbəxt eləsin. Amma yadında saxla ki, məndən boşanmasa, o evlənə bilməz. Odur ki, bu gördüyüm bu ev, mal, mülk, hətta sizin eviniz daxil olmaqla hamısı yarı bölünəcək. Gecim, bu tərəfə baxmayın. Diqqətlə qulaq asın. Mən eşitdim ki, siz ev almaq arzusundasınız, hə? Əgər bu qadınla Cavad müəllimi calaşdıra bilsəz, mən sizə ev alıram. Çay dəmlə. Qulaq as, Xeyransa, sən bizə ev alası olsan, yəni biz o xanımı Cavad müəllimə düzəlsə, evin qapısını açarını alma, çünki mən ucu almışam. Yaxşı? Yaxşı. Zəhmət olmasa bir çay gətirin. Bu dəqiqə, bu dəqiqə. Deməli belə, Milana xanım, yadında saxla ki, mənim atam sənə evlənməmişdən qabaq bu gördüyün bütün mal mülkü öz dırnağı ilə, alın təri ilə qazanmışdı. Yenə də vurğulayıram, sənə evlənməmişdən qabaq. Ona görə də sənə bir çöp də çatası deyil. Nanə, ona hələ baxarıq, hələ bir boşanaq. Milana xanım, siz boşansaz, uduzan sən olacaqsan. Bir dənə mahnı var, Bu həyatda kim uduzdu, kim uddu, peşimanı olacaq bilmirəm. Aç, aç. Nə var, nə gəlmsən, aç? Çay içmə. Aç, kinlə atamıza, yaxşı görəsən oranı, baxma tərəbə, necə yaşın var? 17. Nə yaxşı olsun, gəl otur. Gəl burada ələş, bir ötərəbə bax, ötərəbə baxma. Aç, kinlə çıxar, biraz zəif gör. Sən hara geçsən təkcə? Bu bodəqi hara tək geçsən? Ver mənə, gir qoluma. Buyurun, hanım. Çox sağ olun. Siz də sağ olun. Xısaq qal. Bu da sənin çey boyun. Mübarək. Bunun çay boyu 100 manatdırsa, çayın pulunu sumka ilə verər yəqin. Ev alsan, qapın qlazokunun sərtlərini alma. Artıq nə gözləyirdin ki? Atam üçün yeməyi kim bişirir? Özü bişirir. Paltaları kim yuyur? Onu da özü yuyur. Qabları kim yuyur? Onu da atam özü yuyur. Əgər sənin atan xadimə istəyirdisə, elə gedib xadimə alardı da. Haradan bildin ki, almayacaqdıq. Alırdıq da bir düz xadiməçi tapmışdıq. Hər şeyi bacardı, evdə yığışdırırdı, yeməyi də bişirirdi, qabı da yuyurdu. Sadəcə olaraq qadının Əlindən boşaltdıra bilmədik, ona görə də ki, almadıq. Bir də ki, kənardan baxanda elə bir ki, atam səni övladlığa götürüb. Neynəməliydim, mən, hə, neynəməliydim? Mən bu evə xanım gəlmişəm, qabıyan deyiləm. Bir də ki, sənin atan bizə elçi gələndə, mənim anam demişdi ki, mən heç nə bacarmıram. Sənin də atan dedi ki, gözüm üstə yeri var, özüb hər şey eləyərəm. Amma sonra neynədi? Sonra mənə övladdı. Nanə, ağın özüvə getməsini, sənin ərin gündə biri ilə gəzir, sən də bütün bunlara göz yumursan. Mənim ərim, ay qız, mənim itişim mənə sadiq deyə sadiq, onun əli məndən başqa qadına toxunmaz. Saçlarınız yup-yumuşaqdır, ipək kimi. Göy sabunla çimirsiniz? Yox, dəlisən. Yox, bir 72% sabundan. Hə, dəliyəm. Sənin dəlinəm. Sal məni dəlixanaya. Qeydir mənə dəli paltarını, vur iynəmi, yotuzdur məni. Danış firmalarından sırı mənə, baxalı iynələri. Etibar, nə gözəl fantaziyaların var imiş sənin. Sən lap yazarıymışsən ki, arada romantik hekayələr də yaz. Götür varağa yaz məni. Sonra xoşuna gəlməsə dinən nismiş nom. Cır məni, təzədən yaz məni.
Bir də xoşuna gəlməsə, donla məni. Qoy qabağına, donla məni, donla məni. Gəl. Sağ ol, Cavad müəllim. Cavad. Gəl. Gəl. Hə, başa düşdüm. Əgər maaşa görə yığışmısınızsa, zəhmət çəkməyin. Maaşda artım filan olmayacaq, çünki maaşlar hamısı toyda getdi, bəy tərifinə. Yox, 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 maaşa görə gəlməmiş, Cavad müəllim, maaşa görə gəlməmiş. Cavad müəllim, eşitdi, subayçılıqdır. Başdı, kim dedi? Dağlar, danış, nəsən danışmadın? Dağlar dedi ki, subay, elə bir ki, siz Milana xanımdan ayrılmışsınız, qırğın düşür. Ha, bu... Didit et, deyəlam zəni maktəs. Yəni, iş üzlə məşğul olun. Ay, Cavad müəllim, elə gözəl qadındır ki, elə bir gəlin maşının qabağındakı kukladır. Elə bil bu dəqiqə salondan çıxın. Əgər xoşunuz gəlmişsə, narahat olmayın. Mən özüm öz əllərindən onu bəzəyəcəm. Hə, onda, qədər iş üzlə məşğul olun. Boş-boş söhbətlər, kanalın işləri qalıb bulaq. Siz gedin iş üzlə məşğul olun, boş-boş söhbətlər eləyirsiniz. Kanalın işləri qalıb burada, mən özüm həll edəcəm. Cavad müəllim. Oh, bufetdə bir xanım gəlib, elə bil ki, xadiməni işə cəlmək istəyir. Geçəkdir. Baldır, bal, xoşuna gələcək. Gedək baxaq. Sən ged, mən burada bəzi məsələləri... Gözünüzü ayrə bilməyəcəsə, baldır, bal. Yaxşı, gidin, deyiləm zəlim Aysa. Baldır, bal. Sənin o xəstə axtan mənə sevgisini sübut eləmək üçün binamızın qabağında benzin töküb səni sevirəm yazmışdı. Həmin günə də qonşunun qarajını yandırdığı üçün 10.000 ziyana düşdü. Budda xana verdin xeyr, budda. Cavad mənim üçün görürsən nələr eləyib. Bəs etibarın sənin üçün neyinib? Bax, neyinib, hə? Neyinib? Etibar mənim üçün binanın qabağını güllər düzüb. Mənə sevgisini bildirib, ona qurban olaraq. Gül deyirdi, onlar gül kələngi idi. Gedib hansısa qəbirsanlıqdan uğramışdı da. Sonra Cavad gedib etibarı polisdən çıxartdı. Milana, bu saat sənin saçından gül kələngi yolub, sevir-sevmir eləyəcəm, bildin ay qız. Xeyrən sağ. Hə, bura kafedə burada kişilə belə olmasa. Buyurun, buyurun. Cavad müəllim, bizim kanalımızın rəhbəri, bir də qız Nişan xanım da dediyim. Aynen. Tanış ol. Ana, necə razılaşdırdım gəldi bura? Cavad müəllimə dedim ki, dünənləri bizim o xadiməni işdən çıxartmadı mı? Onu çıxartdı, əvəzində dedi, bax, bu xanım xadimə düzəlmək istəyir bizim kanala, söhbət eləsin. Yaxşı, bu işin üstü açılsa nə olacaq? Narahat olma, əsas odur ki, bunlar söhbət eləsinlər, aralarında qığılcım yaransın, elektrik olsun. Amma məsələn, söz deyim, Cavad müəllim bundan elektrik ala bilməsə, bizim hamımız opuşdan ayılacaq. Sən narahat olma, Mübarək burada stabilizator rolunu oynayacaq, ortanı düzəldəcək. Gedirəm vəkilin yanına boşanma ərizəsi yazsın. Oradan da tapa verəcəm, qol çəksin. Bundan sonra görüm, harada qalacaqsınız? Harami düzündəki villanızda, yoxsa Kürdəmirdəki qışlaqda? Yaxşı, Milana. Sən ol, mən də mən ol. Gör, sən başıfı oynatıram, ya yox. Gör, sən acıqba atamı evləndirirəm. Sən də görəcəksin. Bir söz soruşmaq olar sizdən. Buyurun, buyurun. Siz əvvəlkilərdən niyə ayrıldınız? Pis adamlar olub. Yox, yox, belə pis adamlar deyildilər, sağ ol. Pis adamlar deyildilər, yaxşı adamlar idilər, gözəl insanlar idilər. Sadəcə, ürəyimdən tikan çıxarda bilmirdi, əllərinin səliqəsi yox idi. Yaxşı bacarmırdı, amma gözəl insan kimi, yox, gözəl insanlar idilər. Maladiyyət. Adətən insanlar bir-birindən ayrılanda pis şeylər danışırlar. Amma siz görün, necə gözəl insansınız. Mən hələ sizin dilinizdən pis söz eşitmədim.
Beləyəm deyəm mən. Deməli, Moskvadan bura gəlməyə dəyərmiş. Bağışlayın, hardan? Moskvadan? Yəni, orada belə çətinlikdə tapmağa... Yox, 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 söhbət çətinlikdən getmir. Prosta, mən istəyirəm ki, bura adam olsun. Həm vətənimiz olsun. Ən çətin günlərdə bir-birimizə, bir-birimizi bağışlaya bilək. Bax, budur. Başa düşdüm. İndi Qızınşan xanımdadır. Bəli, mənim bir dostum vardı, həmişə belə zarafatla deyərdi ki, o mənə olan məhəbbətini maddiləşdir. İndi deyirəm, gəlin söhbətin maddi tərəfi. Maddi tərəfdən heç narahat olmayın. Pul məndə nə qədər istəyirsiniz? Yox. Yəni, bir dəqiqə mən üzr istəyirəm, çox üzr istəyirəm. Buyurun. Mübarək, bu nə danışır? Deyir, mən pul zad istəmirəm, mənə pul lazım deyil. Sabah mənim düz deyir də, bu xanımın o qədər pulu var, imkan dağıdır, evdə darxır, oturmaq istəmir. Deyir, bu imkan adam, nə deməliyəm ki? Xadimə iş deməliyəm də. Maraq olmuyor, deyir. Eti var. Neyilirsən ki mənə şəkillərimi? Gəl şəkilə bax. Sənin şəkillərini fləşkəyə köçürüb sonra ürəyimə yükləyəcəm. İstəyirəm sənin şəkillərin o qədər olsun ki, ürəyimdə yer olmasın. Ürəyimdəki bütün ailə şəkillərinin hamısını silim atım. Ancaq sənin şəkillərini yükləyim. Şöyə bax. İstəyirəm sənin şəkilini yorğan iynəsi ilə kürəyimə döydürüm. Ömür boyu səni kürəyimdə daşıyım. Etibar! Nənəş? Atalar elə düz deyib də, boz beli qəbir düzəldə. Deməli, sən... Nənə, bir dəqiqə deyən. Mən özüm Cavad müəllimə dedim ki, belə sözlər demək olmaz, ayıbdır. Mən ondan sonra qızların şəkilini çəkeyim, atım sizin kompüterinizə, oturun, nə qədər siz baxın. Etibar, sən nə danışırsan? Nənəş, bir dəqiqə. Xanım. Xanım, fotosesiya bitdi. Mən sizdən əlaqə saxlayıram. Yaxşı, buyurun. Buyurun, gedin. Buyurun. Sağ olun. Sağ olun. Nənəşim, gəl mən sənə hər şeyi başa salacam. Gəl. Vurma mənə. Nənəşim. Yaxşı, çox gözəl bunlar Zərbişan xanım. Qız Nişan xanım. Ha, qız Nişan xanım. Bəli, bəli. Qız Nişan xanım, indi mən sizdən bir şey soruşum, elə belə maraqsın. Buyurun. Ola bilərmi ki, bəzən mənə, məsələn, iş yerində çay gətirmək lazım olur. Mənim katibəm var, amma o hərdən başı rəqsə qarışır. Yəni, otaqda bəzi işlər zadı görmək, onlar belə xahiş eləsən mümkündürmü? Yəni, pisinizə gəlməz ki, belə şeylər. Yox, nə danışırsınız, nə pismə gəlir ki? Borcumdur. Mən sizə qulluq eləməsəm, kim eləməlidir sizə qulluq? Çətinlik olsa, xadimə tutarım. Xadimə, mən qorxuram, ona biraz pulumuz çatmaz. Ay, siz narahat olmayın. Maddi tərəfdən narahat olmayın. Pul məndə. Mən yenə bir dəqiqə üzr istəyirəm sizlər. Mübarək, nə deyəcək? Deyir ki, mən xadimə tutmaq istəyirəm. Nə xadimə? Bir dəqiqə deyən, sən qatda dur. Cavad müəllim, deyirəm axı, imkanı yaxşıdır da bu xanımda. Bu adam evdə darıxırdı ya, ona görə deyir, bir iş düzəldim özün üçün. Lazım olsun, bir imkanı yaxşıdır, narahat olmayayım. Bir dənə hə deyim, vəssalam, tutar. Cavad müəllim, Cavad müəllim, bu imkanlı qadındır. İmkanlardır, belə kaprizlər olur da. Bunun da kaprizi nədir? Xadimə işləmək. Hələ süpürücə azar. Bunun əlindən çıxmıyor. Əlindən hədir, bir dənə hədir qalsın. Yaxşı. Qız Nişan xanım. Etibar, bu nə tortdu? Bu tortu atın yollayıb da. Bu qızsın. Mən də tortu görən kimi dedim, o buydu axsaqqal kişiyə baxıq. Nəvəsinin boğazından kəsib, qıza tort yedizdirir. Gör sən nənəşim. Nənəşim, bu qızdan Cavad müəllim
Facebook'da tanış olublar. Başa düşdünmü? Hə, Facebook'da tanış olublar. Cavad müəllim qıza deyib ki, mən səni aparıcı edəcəm. Sonra da sənin şəklini öz kürəyimə yorğan iynəsi ilə döydürəcəm. Mən də ona dedim ki, ay Cavad müəllim, ayıbdır da axsaqqal kişisiz. Ondan sonra gəlin mən qəşəng bir fotosesiya edeyim, belə ləzzətli. Şəkillərinin hamısını atım kompüterinizə, oturun nə qədər istəyirsiniz, baxın da. Yəni, şirin üstünə çox getmə. Onun indi bilsən, qanının qaynayan dövrüdür. Ay, etibar, sən də yaxşı da. Amma atında bilirsən nələr var, nənə kim? Subay kişidir də, nə deyim ona məni? Bir də ki, sən ona qız axtarma. Mən özüm onun üçün qəşəng bir xanım tapmışam. Elə bu dəqiqədə oturub kafedə söhbət elə. Gəl. Silərəm onda şəkilləri. Hə, gəl gedə bir yerdə, elə səni də onlarla tanış edeyim. İnşallah. Belə, qız Nişan xanım. Hə. Qız Nişan xanım, indi də dilimi öyrəşdirirəm, qız Nişan. Mən nə deyə bilərəm, mən razıyam. İndi razıyam. Amma siz heç vaxt peşman olmayacaqsınız. Gəlin vaxtı təyin edəyək. Vaxt, kəndə şu vaxt elə günün sabah. Yox, çünki sizdə üçüncü dəfədir, mən də birinci dəfədir. Mənə bir həftə vaxt verin. Müəyyən şeylər var, mən çatdırmaram. Yaxşı da, nə olar? Bir həftə olsun, indi bir hər təzərik, bir həftə yola verərik. Sağ olun. Buyurun, çox şad oldum. Əslə bilmişdim. Elə bilirdin, atamın qız tapmaq çətin olacaq. Cavad! Görürəm, vaxtımı boş itirmirsən, hə? Yox. Eşqə düşmürsən, evlənmək istəyirsən? Yox. Yox, Milana. Eyb yoxdur, eyb yoxdur. Ala bu ərizəyə, qol çək. Milana, sən düz başa düşmədin. Burada söhbət ayrı cürdür. Tamam, başqa söhbətdir burada. İnanmırsan, bax, xanım özü desin. Xanım özü buradadır. Bax, heç mən onun üzünə baxmıram. Xanım, siz bura nəyə görə gəlmişdiniz? Oho, necə yani nəyə gəlmişdiniz? Ay, sağ ol. Cavad müəllimlə evlənməyə. Nəyə gəlmişdi, hə, Cavad? Nəyə gəlib? Hədə. Mübarək. O nə danışır? Sevgi, o nə danışır? Heyran, o nə danışır? Nani, o nə danışır? Etiş. Nə danışır bu, hə? Aynən əşim. Niyə düşmürsünüz bu yazıq kişinin üstünə? İndi onun yaşının keçid dövrüdür də. Bığlarının tərdiyən vaxtıdır. Olur elə şeylər. Gördün atılı, gördün. Xeyransan! Gəl dalınca. Ama. Mən dedim də, bu elektrik söhbətinin axırında Cavad müəllim hamımız opuşdan alim işdən qovacaq. Cavad bunu dələdi. İndi gəl. Gəl. Ailə canlı serialı reklamlardan sonra davam edəcək. Ailə canlı serialı reklamlardan sonra davam edir. Bir dənə mənə çay gətirin də zəhər. Olmaz deyəm, mənə mani olmaq, olmaq. Heç bəri bax, bəri bax. Heç belə bunu çaşdırmaq ki. Bir də dolam sən mənə. Bir də gedəyəni, mən başa düşmürəm. Cavan olsa qanım qaradır. Etibar, sən xahiş edir, mənim əsəblərim nəzərdən oynama, ha. Biz səni pakrivat eləməkdən daha təhər olmuşam, bu günə düşmüşam, görürsən də. Ay, Cavan müəllim. Mən də elə vaxt olub ki, sizi pakrivat eləmişəm də. Olmayıb. Bax, nə vaxt, nə vaxt, necə pakrivat eləmişsən, hə? Yadınızdadır, şirkətdə otaqda qızdan oturmuşdur, zəyək. Hansı qızdan? O qızdan da, o. Ödək, yaqın iş güzər söhbət olub da, iş söhbət olub da. Olsun. Milana xanım gəldi mənə dedi ki,
Bu Cavadı görməmsən? Dedim bir dəqiqə Minanə xanım. Birincisi Cavad yox, Cavad müəllim. Aysa. Adını siz qoymusunuz? Hə? Sonra da dedim ki, zəng vur Cavad müəllimə. Zəng vurdu. Zəng vurdu, həmin vaxtı zəng çatmadı sizə. Olur da yəqin zəriyyət olmayıb, yəni səbir. Olsun. Mən də onun ürəyində xal qalmazım deyənə. Qızın nömrəsini verdim, dedim ki, zəng vursun, bəlkə qıza zəng çatar. Yəni, bir yerdə sözdür, onu sizə. Bundan öyrə nə eləməliyəm? Əməlli başlı xilas eləmsən, əməlli başlı pakrovat eləmsən. Necə eləmsənsə, ondan sonra bir həftə bizim evdə, iki həftə daha dava dayanmadı, səngimədi. Ay Cavad müəllim, sizin yaşınızın hələ keçid dövrü deyil. Üzünüzün prikikini çıxan baxlardı, sizə lazım idi bu? Mən necə barışacam ondan, necə barışacam? Tərs kimi deyil, önəmli gün deyə bugün, çox önəmli gündə. Milana'nın xalası gəlir. Ay, Cavad müəllim. Cavad müəllim, xala gəldi. Ay, sabahınız xeyir olsun deyin, yoxsa ki yola verim getsin. Xeyir olsa. Həyatımda birinci dəfədir səni gördüyümə sevinirəm. Doğruda. Nə yaxşı, qısa seyti var. Maşınıma qara lent bağlamışam, biləsən. Qara lent niyə? Necə niyəyim? Düz saxlamamışdın, gələn gedən söyürdü səni. Qara lenti bağladım ki, elə bilsinlər ki, ölü yerinə gəlmişsən. Onun nə qədər söyüşüyəsi olmamışam, gedim. Mənə bax, deyirdim ki, Xeyransa, səhər 8-in xəbərləri getməmiş, nüş gəlmirsən, yenə? Xeyransa, düz deyir də. Milanam, düz deyir. Düz deyirsən. Milana, mən bütün binaya şaya yaymışam ki, sənin xalan gəlir. Düz yaymışam şayəni, hə? Cavad qardaşın əgər ürəyi tutubsa, deməli şayəni düz yaymışam. Ah, şayənin səbəbkarı xalamız gəldi. Cavad! Görürəm, vaxtımı boş etdirmirsən. Bir də. Eşqə düşmürsən, evlənmək istəyirsən. Nə oldu? Cavaddan bir də. Bir də. Yəni, belə dur. Əlim tərəfə dur. Əbəs sevgin yox, necə yoxdur, mən də elə indi də elə yoxlar. Əlini belə yox, belə tut, nə varsa. Sizdə bir söz soruşmaq olar. Buyurun, buyurun. Siz əvvəlkindən... Niye ayrıldınız? Çok sağ olun hanım. Aa, sağ olun hanım, nedir bura gel? Geçene. Tek öz başına hara geçsen, gir koluma. Şimdi burada... Narahat olmayın. Ben yine de deyirəm, puldan narahat olmayın. Rejistör stof demeldi, neyse size demir. Gidelim, hadi, hadi. Sizdə bu üçüncü dəfədir, məndə birinci dəfədir. Gəl bax, təyin edin. Baxarıq. Hələ biz bir boşanaq, baxarıq ona. Baxarıq, hələ biz... Yadında saxla. Bana yiyək, xoşbaxt olaq. Dədə, sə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 s
sənin o saçından gül ləçəkləri yolub, sevir sevmir eləyəcəm. Salam, Sabriya xanım. Bu nədir? Sənin ölüb ölməyə hazırlaşan... Mövzumuz qlobal istiləşmə ilə bağlıdır. Bir dəqiqə, bir dəqiqə. Bəli? Mən müğənniyəm, məni niyə bu mövzuya çağırmışsınız? Ay, tüklü betə, bura gəl. Bunu soracaq. Gözlərimə gün düşəndə, gözlərimin rəngi gülür, gül çəməndə siz öpüşəndə. Sizlərə bax. Mən görürəm sizi düşünəndə, düz təpəmdə, sürüşəndə, sürüşəndə, sürüşün görüm, sürüşə, sürüşə. Hara gedirsiniz üzülüşəndə, onda məni haraylayar. Çağırarsınız bir-birinizə girişəndə. Sağ ol.
Saqqız olub sizə yapışmaq istəyirəm. Silin məni, təmizləyin məni, astondan təmizləyin məni. Ailə canlı serialına baxdınız.